ürəklərə nə xal düşər, hər bəladan çıxar bəşər. Həyat elə gözəlləşər böyük-kiçik olan yerdə. Əyri düzə qalib gəlməz, at oynadıb şeytan gülməz. Yalan işə keçə bilməz böyük-kiçik olan yerdə. Gün xoş keçər, nəs gəlməz il, şər qüvvələr ötməz dil-dil. Eləməzdər milçəyi fil böyük-kiçik olan yerdə. Qonum qonşu küsən olmaz, xalqı asıb kəsən olmaz, haram tikək kəsən olmaz böyük-kiçik olan yerdə. Qalxsa neylər üstümə yad, qan tökülməz, düşməz fəryad. Axarına düşər həyat böyük-kiçik olan yerdə. Gələcəyə inam da var, yaşamağa güman da var, Allah da var, iman da var böyük-kiçik olan yerdə. Qəm-qüssəsiz millət yaşar, var dövlət də aşıb daşar, şair alim.